Esne deme, madde kardeş deme. Benden sağ kardeş olmaz. Tamam, anlama. Sen doğru. Ermenisin ona göre. Ha, ama sen görürsen bunlar sana bak bak bu şansı yaradır. Sen bu özüve ait olan bu zirzibili yığıştır ki etme. Bir grup ermeni ağ bayrak kaldırarak Ağdam'a, ordumuzun nəzarəti altında olan kentlerden birine gelip, ermeniler kentdeki evlerinden şahsi eşyalarını aparmak istediklerini deyip, ordumuz buna itiraz etmeyip, kentde Azerbaycan əskeri ve özünü mülkü şahs kimi təqdim eden ermeni arasında maraqlı diyalog yaşanıb. Tərəflər arasındaki söhbəti heç bir şerh vermədən təqdim edirik. Siz bizim kent kəsələrinizin hamısını yandırdınız. Bizim kəsçilərin hamısını qırdınız. Bizə məxsus olan evlərin hamısını yandırmışsınız. Bugün amma gəlib burada... İndi görürsən, bir evdə yandırmamışıq, qoymamışıq. Sən görürsən, hələ də gülümsəyərək danışırsan. Amma sən bil, sən bizə düşməndən əlavə ermənisən. Sən ermeni olarak bizim əslimize, neslimize, kökümüze problem yaratmışsın. Sən buradakıları görürsən, burada onlarla əskeri siz zədələmişsiniz. Onlarla bu uşaqların dostu, kardeşi şehit olubdu. Sənin oğlun, sənin bacın oğlu, sənin kardeşin oğlu, sənin əslin, neslin kökün eləyib. Amma sən bilirsən, heç nə demə, mənə də kardeş demə, məndən sağ kardeş olmaz. Sən ermənisən ona göre. Ama sen görürsen bunlar sana bak bak bu şansı yaradır. Sen bu özüve ait olan bu zirzibili yığıştır ki etme. Bir de axırıncı sefer olsun git. Her bir ermeniye çatdır. Axırıncı sefer olsun. Bir de bizle düşmançılığı eləmək istəyirsiniz. Az damla da. Biz eləməmişik onu. Biz eləməmişik o düşmançılık. Ben fəhlə adamam, nə bilim, böyüklər nə yaradır, biri oradan belə eləyir, deyir belə elə, biri də oradan deyir belə elə, nə bilim mən? Fəhlə, bura haradır? Bura adam rayonudur, hadi. Sən nə cırdırırsan onda burada? Aa, mən burada yaşamıram, mənim evim ortadır. Aya, sən burada nə cırdırırsan, bəs bura nəyə gəlmişsən? Hə? Yığışdırın zirzibilinizi, tez də yoxa çıxın buradan. Tez! Tez ek! Biraz cəhd tərpən! Bu qədər ola bilməz! Bu kadar olabilmez. Biraz tez yığın gedin. Ey! Onu başa sal. Telefondan istifade edemezsin. Sen bir telefonun. Ancak da telefon. Alacağım şimdi. Onu bir dakika. Koka cubut. Şu. Sın sıvayı jopu. Su kayığını. Karey. Ona denen bayrağı eline yere koymasın. Ha denen bayrağı eline yere koyma.